Ermənistanda 2 aydır hardasa Avropa İttifaqının missiyası, müşahidəçiləri var. Ermənistan ərazisində də var, bu sərhəddə də var. Nə düşünürsünüz? Məhz bunun belə desək zəminində mi Rusiya hərbi bazasındakı hərbiçilər başlayıb qəfil bir kəşfiyyat təlimlərinə, yoxsa bu hansısa plana uyğun mu aparılır? İndi biz əslində bunun nədən baş verdiğini bilməyimiz üçün 102-ci bazanın tərkibini bilməliyik. 102-ci baza Cənub Hərbi Dairəsinin bir hərbi hissəsidir. Tərkibində bir diviziya qədər gücə malikdir. Xüsusən də 3 motatıcı alayı var. Onun biri Yerevandadır, ikisi Gümrüdədir. Tərkibində də əlahiddə kəşfiyyat taburunun digər taburlar da var. İndiki mərhələdə onun təlimlərinin, təbii ki, planlı təlimlərdir. Xüsusən də kəşfiyyat taburunun Gümrüdəki Alagöz təlim mərkəzindəki təlimlərinin həyata keçirilməsi əslində indiki mərhələdə bu təlimlərin nəticəsi etibarilən bu Gümrüdəki hərbi bazanın və Yerevandakı bu bazanın bir hissəsinin təhlükəsizliyinin təmin etməsi üzərinə olacaq. Çünki çox qəribə bir nonsos yaranıb Ermənistanda. Baxın, həm Ermənistanın 102-ci bazasının 2000 nəfərə qədər yaxın heyəti Ermənistanla Türkiyənin sərhədlərində, İranın sərhədlərindədir. Digər bir məsələ, indi bu Rusiya sülh məramlarıdır, Cənub Hərbi Dairəsinin bir hərbi hissəsidir, Qarabağdadırlar. Və Ermənistan da bunların üzərindən indi 102-ci bazanın çıxarılmasını təmin etmək istəyir. Əslində, 102-ci bazanın Ermənistanda yaradılması səbəbi 94-cü ildə o Türkiyə ilə Cənub sərhədində 7-ci ordunun diviziyasının yerində əsas səbəb Türkiyədən təhlükəsini təmin etmək idi. İndi bizim müharibəmizin nəticəsi etibarilə artıq 44 günlük müharibədən sonraki mərhələdə Ermənistan təhlükəsini təmin etmə üzərinə Rusiyadan imtina edir. Keçdi Avropa İttifaqının 200 nəfərlik heyətin üzərinə təhlükəsini təmin etmək. İndi həm Ermənistan ərazisində 102-ci baza var, Rusiyanın hərbi gücü. Ondan əlavə 200 nəfər Avropa İttifaqının mülkləşdirilmiş keçmiş hərbçilərdən, kəşfiyyatçılardan ibarət olan bir gücü var. İranın da indi özünün hərbi texniki dəstəyinə Ermənistanda bir mövcudluğu var. 3 müxtəlif düşərgənin Avropa İttifaqından Rusiyanın münasibətləri ortadadır, Avropa İttifaqının İranın münasibətləri ortadadır və Rusiya ilə indi Ermənistanın xüsusən kəskinləşən bir siyasi krizdədirlər, xüsusən də artıq Ermənistan Rusiyanın prezidentinə qarşı Roma statusunu tanıması üzərinə çox ciddi bir gərgin vəziyyətdədir və ermənilər əslində Rusiyanın 102-ci bazasını Ermənistandan çıxarmaq üzərinə bir effort da sərf edirlər, mitinglər keçirilir Gümrünün bazasında. İndi onu KTMT-dən çıxmağa üzrə sövq edirlər. Hərbi güc də mövcuddur. Rusiyanın hərbi gücü həm Yerevanda, həm Ermənistanda mövcuddur. Rusiyanın münasibəti buna kəskin olacaq. Bilirsiniz, bu əsl indi Ermənistanın öz bölgəsində, öz ərazilərində yaratdığı situasiya Suriyadan öncəki vəziyyətinə daha çox oxşuyur. Nədən İran gətirib Suriyadakı səfirini Ermənistanda səfir təyin elədi, öz mövcudluğunun bu hiss elədiyi məqamda ki, artıq Ermənistan növbəti bu düşərgələrin hərbi gücünün əskiməsi bir ərazisində evriləcək. Ermənistan bunun əslində fərqində olmalıdır. Ermənistanı hara sürüklüyür bu rəhbərlik, bütün bu gücləri, xüsusən də bir-birinə düşmən olan gücləri bir bölgəyə yönəltməkdir. Bu təlimləri əslində indiki mərhələdə mən düşünürəm ki, 102-ci bazanın bu Ermənistan üzərinə təsirindən daha çox özünün təhlükəsizliyini həm Gümrüdəki hərbi bazanın, həm də Yerevandakı hərbi bazasının, qərargahının təhlükəsizliyini təmin etməyə yönəlmiş bir tədbirlərdən ibarət olacaq. Çünki Ermənistan artıq Rusiyanın hərbi gücünün mövcudiyyətini qəbul etmir. Hərbi gücdə gözləmə mövqeyindədir. Gözləmə mövqeyi də nədir? Rusiyadan gələn komandaları yerinə yetirir. Ermənistan da düşünür ki, Rusiya Ukraynada məqlub duruba düşsə, 102-ci baza buradan Rusiya qüvvələri çəkib getməlidir. Ermənistan gözləmə mövqeyindədir. Rusiya da gözləmə mövqeyindədir. Ona görə də
Bu coğrafyada Ermənistan üzərinə Rusiya ilə Ermənistan münasibətlərinin daha kəskin vəziyyətdə gələcəyini gözlədiyi üçün indi Rusiyanın 102-ci bazası özünün döyüş hazırlığını artırır. Ola bilsin daxildəki yüzlərə qarşı da yönəlmiş ola bilər, yəni daxildə Ermənistan əhalisi hərbi güc olaraq bura müdaxilə etmək istəyər və xarici güclər də təbii Ermənistan Avropa İttifaqının o heyətləri də Ermənistana təhrik edirlər bunun üzərinə. Ona görə də 102-ci baza daha çox özünün döyüş hazırlığını saxlamağı Ermənistandan daxilindəki güclərə qarşıdır. Bir də indi biz bilirik də 102-ci bazada çoxu artıq Ukraynaya ezam olunublar. Orada döyüşən, belə deyək, döyüşə bilən hərbiçilərin çoxu 102-ci bazadan artıq ezam olunub müharibə bölgəsində. Yerdə qalan 102-ci baza bir formal xarakter daşıyır. Yəni ondan Ermənistanın təhlükəsini qoruyacaq və özünün təhlükəsizliyini qoruyacaq bir güclü olan artıq o biz düşündüyümüz 102-ci baza deyil. Yəni keçid dövrünü yaşayan bir 102-ci baza var. Təlimləri də planlıdır, özlərini ayaqda saxlamaq üçün Cənub Hərbi Dairəsindən gələn direktivləri yerinə yetirirlər.